Diqqət əskikliyi və hiperaktiv pozuntu. Diqqət əskikliyi və hiperaktiv pozuntu diqqət defisiti, diqqət dağınıqlığı və diqqət çatışmazlığı deyə adlandırılır. Diqqət əskikliyi və hiperaktiv pozuntu nədir? Cəmiyyət arasında bu xəstəliyə bəzən xarakter xüsusiyyəti kimi qavranılmışdır. Lakin əslində diqqət əskikliyi və hiperaktiv pozuntu bir xəstəlikdir. Xəstəliklərin beynəlxalq təsnifatı və DSM üzrə sırf psixiatrik bir pozuntudur, psixiatrik bir xəstəlikdir. Daha detallı desəm, neyropsixiatrik bir xəstəlikdir, neyropsixiatrik bir pozuntudur. Yəni bu zaman beyin kimyasında neyrofizioloji və neyrokimyasal dəyişikliklər müşahidə edilir. Yəni bu zaman neyromediator, neyrotransmitter sistemində noradrenalin və dopaminin sintezində və funksiyasında dəyişiklik müşahidə edilir və eyni zamanda beynin bioelektrik aktivliyi, xüsusən beyində teta və beta dalğalarda pozuntu müşahidə edilir. Qeyd etdiyim kimi, neyropsixiatrik bir pozuntu olsa belə, bu xəstəliyin diaqnozunun təyin edilməsində baş beyin MRT müayinəsi, baş beyin KT müayinəsi, EEG müayinəsi, eyni zamanda müxtəlif alətlərlə və yaxud da cihazlarla aparılan müayinə üsulları, laborator müayinələr, testlər bu xəstəliyin diaqnozunun təsdiqlənməsində əsas rol oynamır. Diqqət əskikliyi və hiperaktiv pozuntunun diaqnozu həkim-psixiatr tərəfindən təyin edilir. Bu xəstəliyin diaqnozu sırf həkim-psixiatrın müşahidəsi və onun valideynlərindən, nənəsindən və babasından aldığı anamnez, yəni sorğu nəticəsində aldığı məlumat əsnasında 30-40 dəqiqə ərzində təyin edilir. Qeyd etmək istəyərdim ki, biz həkim-psixiatrların müayinəsinə gələn diqqət əskikliyi və hiperaktiv pozuntulu, autizm spektr pozuntulu, davranış pozuntulu uşaqlar bəzən müayinə otağına belə daxil ola bilməzlər. Biz məcburən həmin uşaqların müayinəsini dəhlizdə başlayarıq. Bu zaman uşağı 30-40 dəqiqə ərzində müşahidə etmiş oluruq. Uşağın davranışına, hərəkətinə, nitqinə, ünsiyyətinə, uşağın səs çıxarmasına, uşağın digər insanlarla kontaktına diqqət yetirilir. Daha sonra valideynlərindən, anasından, atasından, nənəsindən, babasından aldığımız anamnez nəticəsində sorğuya əsasən məlumatlar və eyni zamanda valideynləri tərəfindən bizə təqdim olunmuş video görüntüləri izləyirik. Ananın həmin hamiləliyi necə keçirdiyini, hamiləlik vaxtı hər hansısa bir travma alıb almamasını, hamiləlik vaxtı hər hansısa bir infeksion və yaxud da ki, iltihabi xəstəliyə yoluxub yoluxmamasını və yaxud da ki, uşağı müayinəyə gətirənə qədər onun fiziki və zehni inkişaf ardıcıllığının mərhələlərini öyrənmiş oluruq. Və bütün bunlara əsasən 30-40 dəqiqədən sonra uşağın dərindən müşahidəsi, müayinəmiz, aldığımız anamnez və sorğu nəticəsində diqqət əskikliyi və hiperaktiv pozuntu diaqnozu təyin edilir. Diqqət əskikliyi və hiperaktiv pozuntu doğumsal bir pozuntudur, yəni bətindaxili inkişaf dövründən, ana bətnindən formalaşan bir pozuntudur. Daha sonrakı etaplarda artıq müəyyən bir faktorlar bu xəstəliyin yaranması üçün uşaqda təkan verə bilər. Diqqət əskikliyi və hiperaktiv pozuntunun adından mövzuya giriş etsəm, bu zaman həmin bu uşaqlarda, həmin bu şəxslərdə 3 əsas klinik əlamət müşahidə edilir. Birincisi diqqət əskikliyi, ikincisi hiperaktiv pozuntu, üçüncüsü impulsivlikdir. Diqqət əskikliyi və hiperaktiv pozuntunun həmin bu klinik əlamətlərinin hər hansısa birinin üstünlüyü ilə 2 böyük qrupa ayrılır. Birinci qrup uşaqlarda diqqət əskikliyi ön plandadır. Yəni bu qrup xəstəliyin kliniki gedişatı zamanı ön planda diqqət əskikliyi dayanır, diqqət defisiti dayanır. Arxa planda isə hiperaktivlik və impulsivlik dayanır. İkinci qrup xəstəliklərdə isə burada ön planda hiperaktivlik və impulsivlik dayanır, arxa planda isə diqqət əskikliyi, diqqət defisiti dayanır. Diqqət əskikliyi və hiperaktiv pozuntu həm uşaqlarda, həm yeniyetmələrdə, həm də ki, yetişkin insanlarda rast gəlinir. Lakin uşaqlarda yeniyetmələr və yetişkinlərlə müqayisədə daha çox müşahidə edilir. Cinsiyyət fərqliliklərinə nəzər yetirdikdə isə diqqət əskikliyi və hiperaktiv pozuntu qız uşaqlarında, daha kiçik körpə yaşlarda bu zaman diqqət defisiti, diqqət əskikliyi ön planda olur.
Arxa planda isə hiperaktivlik və impulsivlik olur. Ona görə də körpə yaşlarında bizə qız uşaqları müraciət etmirlər adətən. Onlar çox gecikmiş mərhələlərdə müraciət edirlər. Çünki bu zaman qız uşaqlarında hiperaktivlik və impulsivlik arxa planda olduğu üçün bizə gecikmiş mərhələlərdə müraciət etmiş olurlar. Oğlan uşaqlarında isə körpə yaşlardan xəstəliyin klinik gedişatında ön planda hiperaktivlik və impulsivlik dayanır. Arxa fonda isə diqqət defisiti, diqqət əskikliyi dayanmış olur. Məhz buna görə də körpə yaşlarda oğlan uşaqları müayinəmizə gətirilmiş olur. Diqqət əskikliyi və hiperaktiv pozuntunun yaranma səbəbləri hansılardır? Bütün psixiatrik pozuntularda olduğu kimi genetik faktorlar burada da çox önəmlidir. Genetik faktorlar içərisində bunu qeyd edərdim ki, əgər ailədə hər hansısa bir uşaq diqqət əskikliyi və hiperaktiv pozuntu ilə doğulubsa, digər bir uşağın diqqət əskikliyi və hiperaktiv pozuntu ilə doğulma ehtimalı yüksəkdir. Və yaxud da ki, valideynlərdən hər hansısa birində diqqət əskikliyi və hiperaktiv pozuntu varsa, övladının da bu xəstəliklə doğulma ehtimalı yüksəkdir. Və yaxud da ki, birincili və yaxud da ikincili dərəcəli qohumlardan, yəni birincili və ikincili dərəcəli qohumlar dedikdə biz əmi, dayı, xala, bibi, hər hansısa birinin diqqət əskikliyi və hiperaktiv pozuntunun olması uşağın diqqət əksikliyi və hiperaktiv pozuntu ilə doğulmasının ehtimalını artırır. Eyni zamanda ana hamiləlik vaxtı stres keçiribsə və yaxud da ki, ana hamiləlik müddətində zərərli vərdişlərdən istifadə edibsə, siqaret çəkibsə, alkoqol qəbul edibsə, narkotik maddələrə meyl göstəribsə və yaxud da ki, hər hansısa bir asıllıq yaradan dərmanları mütəmadi olaraq istifadə edibsə və eyni zamanda hamiləlik müddətində arterial təzyiqi tez-tez yüksəlibsə, yəni hipertoniya xəstəliyindən əziyyət çəkibsə, bu halda həmin analardan doğulan uşaqlarda diqqət əskikliyi və hiperaktiv pozuntunun olma ehtimalı yüksəkdir. Diqqət əskikliyi və hiperaktiv pozuntu zamanı beyində hansı dəyişikliklər gedir? Gəlin indi isə bunlara nəzər yetirək. Diqqət əksikliyi və hiperaktiv pozuntu neuropsixiatrik bir pozuntu olduğu üçün bu zaman beyin kimyasında neyrofizioloji və neyrokimyasal dəyişikliklər müşahidə edilir. Beyində bu zaman neyrotransmitterlərdən, yəni neyromediatorlardan noradrenalin və dopaminin sintezində və ifrazında funksiyası pozulur. Nəticə etibarilə bu zaman noradrenalin müxtəlif sistemlərdə fəaliyyəti artıb və yaxud da azala bilər. Dopamin isə bu zaman beynin ön bölgəsində, ön payında və yaxud da buna frontal lob və yaxud da alın payı deyirik. Bu zaman həmin bu nahiyədə dopaminin miqdarı azalır. Yəni diqqət əskikliyi və hiperaktiv pozuntu zamanı həmin bu nahiyədə dopaminin miqdarı aşağı düşmüş olur. Və biz bildiyimiz kimi dopamin bizim diqqətimizin sürdürülməsində, diqqətimizin davam etdirilməsində, diqqətimizin bir yerə toplanmasında, diqqətimizin bir yerə cəmlənməsində, eyni zamanda həzz duyğusunu yerinə yetirən bir neyromediatordur. Və diqqət əksikliyi və hiperaktiv pozuntu zamanı beynin bu ön bölgəsində dopaminin miqdarı az olur. Və biz hər hansısa bir işə və yaxud da ki, dərsə və yaxud da ətraf mühitdə diqqətimizi cəmləmək istədikdə, diqqətimizi toplamaq istədikdə, bu zaman dopaminin miqdarı ön bölgədə az olduğu üçün həmin bu dopaminin miqdarını kompensasiya etmək məqsədi ilə, balanslaşdırmaq məqsədi ilə arxa bölgələrdən ön bölgəyə doğru dopaminin sintezi artır. Bu halda dopamini balanslaşdırmağa çalışır. Lakin bu zaman dopamin balanslaşdırılmağa çalışdığı halda və diqqətimizi cəmləmək və diqqətimizi artırmaq yerinə motor neyronlarda hərəkə aktivlik artmış olur. Bu zaman şəxsin hərəkə aktivliyi artır. Şəxs oyanıq olur. Bir yerdə qərar tuta bilmir. O başa bu başa gedir. Yerində otura bilmir. Qərarsız olur. Nəticə etibarilə bu halda şəxsdə patogenetik olaraq diqqət əskikliyi və hiperaktiv pozuntu xəstəlik olaraq artıq başlamış olur. Biz bildiyimiz kimi beynin ön bölgəsi, yəni alın payı qərar verici bölgə hesab olunur. Bu payın əsas funksiyası qərar vermə, planlama, idarə etmə, duyğu, düşüncə və davranışların diqqətin sürdürülməsi prosesində iştirak etməkdən ibarətdir. Bu halda şəxsdə diqqətin sürdürülməsi, diqqətin davam etdirilməsi prosesi pozulur. Şəxs diqqətini cəmləməkdə, diqqətini toplamaqda, diqqətini bir işə yönləndirməkdə çətinlik çəkir. Diqqət defisiti, diqqət dağınıqlığı, diqqət çatışmazlığı formalaşmağa başlayır. Şəxs ətraf mühitə, işinə, dərsinə konsentrasiya oluna bilmir.
adaptasiya oluna bilmir. Nəticə etibarilə şəxsin performansı aşağı düşür, akademik bacarıqları aşağı düşür, anlama, qavrama, yadda saxlama problemləri yaranmış olur. Eyni vaxtda şəxsdə hərəkət artır, aktivlik artır. Şəxs bir yerdə qərar tuta bilmir, narahat olur, durur, oturur. Otaqda o başa bu başa getmiş olur. Diqqət əskikliyi və hiperaktiv pozuntunun kliniki gedişatı zamanı qeyd etdiyim kimi 3 klinik əlamət müşahidə edilir. Birincisi diqqət əskikliyi. Diqqət əskikliyi zamanı şəxsdə diqqətinin sürdürülməsi, diqqətinin davam etdirilməsi prosesi pozulur. Şəxs diqqətini yönləndirməkdə, diqqətini cəmləməkdə, diqqətini toplamaqda çətinlik çəkir. Diqqət defisiti, diqqət dağınıqlığı formalaşır. Ətraf mühitə və icra etdiyi işlərə, dərsinə konsentrasiya oluna bilmir, adaptasiya oluna bilmir. Dərs və iş performansı aşağı düşür. Akademik bacarıqları aşağı düşür. Anlama, qavrama, yadda saxlama problemləri yaranmış olur. Bu zaman həmçinin şəxs uzun müddətli bir hadisəyə fokuslana bilmir. Həmin işini yarımçıq qoyur. Bir işdən digərinə keçmiş olur. Tapşırıqları vaxtında icra edə bilmir. Həmçinin şəxs tez-tez səhvə yol verir. Yazı yazarkən və yaxud da ki, mesajlaşarkən cümlələrdə hərf səhvləri edir. Hərflərin yerini səhv salmış olur. Yəqin ki, ətrafımızda belə bir insanları siz də görmüsünüz. Əşyalarını tez-tez itirir. Əgər bu məktəbli uşaqdırsa, su qabını məktəbdə qoyacaq, xəttkeşini itirəcək, sumkasını hardasa qoyacaq və yaxud da ki, üst geyimini hardasa itirəcəkdir. Bu şəxslər, bu uşaqlar hər hansısa bir yerdən keçərkən əşyanı yerə salar, sındırar, dağıdar, qırar. Bu formada ehtiyatsız hərəkətlər etmiş olar. Bu uşaqlar cəmiyyət tərəfindən səbirsiz, hövsələsiz, məsuliyyətsiz şəxs kimi qiymətləndirilir. Bu uşaqlar ləngdirlər, ləng sürətlə hərəkət edərlər. Dərs prosesini vaxtında düzgün icra edə bilməzlər. 5-6 saat dərs üzərində oturaraq fikirləri daim dağınıq olur, diqqət dağınıqlığı olur və nəticə etibarilə bu uşaqlarda bu halın qarşısını almaq məqsədi ilə mütləq şəkildə 15 dəqiqə fasilə və 15 dəqiqə yenidən dərs prosesinin icra edilməsi məsləhət görülür. Ləng proseslə əlaqədar olaraq valideynlərin ən çox müayinə etapında dediyi ifadələr bunlardan ibarət olur. Doktor, uşaq o qədər ləngdir ki, səhər yatağından güclə qaldırıram, geyimini zorla dəyişdirirəm, tez elə deməkdən bezmişəm, qidalanması belə zəif sürətlə gedir, dərsini başla, bitir deyə yorulmuşam deyə ifadələr işlətmiş olur. Bu uşaqlarda həmçinin incə motor funksiyaları aşağı olur. Bu uşaqlar ayaqqabısının bağını belə bağlamaqda çətinlik çəkirlər. Əgər hər hansısa bir üst geyimi geyiniblər, onun zamokunu çəkməkdə belə çətinlik çəkirlər və yaxud da ki, köynəyinin yaxasını düymələməkdə çətinlik çəkirlər. Dişlərini fırçalamaqda çətinlik çəkirlər. Əgər bunlar qız uşaqlarıdırsa, saçını bağla, rezinlə yığmaqda çətinlik çəkirlər. Həmçinin yaranmış diqqət defisiti və diqqət dağınıqlığı ilə əlaqədar olaraq bunlarda unutqanlıq yaranır. Qısa müddətli yaddaş problemləri yaranmış olur. Ən çox bu problemlər rutin həyatında, yəni gündəlik şəxsi həyatında özünü ifadə etmiş olur. Bu şəxslər görüş təyin edərkən həmin vaxtın müddətini unudurlar. Və yaxud da ki, bu uşaqlara valideynlər hər hansısa bir tapşırıq verdikdə, çantanı get o birisi otaqdan gətir deyə söylədikdə, uşaq otağa daxil olar. Artıq otağa daxil olana qədər fikri dağılar. Uşaq otağa nə üçün daxil olduğunu belə xatırlaya bilməz. Və yaxud da ki, valideyni çörək almaq üçün marketə göndərər. Artıq uşaq evdən çıxıb marketə gedənə qədər nəyin alacağını belə unudar, xatırlaya bilməz. Bu uşaqlar həmçinin bağçada, məktəbdə sosiallaşa bilməzlər. Oyun oynamaq bacarıqları formalaşmaz. Bu uşaqlar bağçada, məktəbdə öz həmyaşıdları ilə oyun oynayarkən öz növbəsini gözləyə bilməzlər. Və nəticə etibarilə həmyaşıdları ilə bunlarda tez-tez yaranan mübahisələrə səbəb olar. Diqqət əskikliyi və hiperaktiv pozuntunun kliniki gedişatı zamanı müşahidə olunan ikinci əsas klinik əlamət hiperaktiv pozuntudur. İndi isə bu haqqda məlumat verəcəyəm. Hiperaktiv pozuntu lap ana bətnindən, bətndaxili dövrdən formalaşır. Bizə müraciət edən valideynlər deyir: "Doktor, elə hamiləlik müddətindən çox narahat idi. Sanki qarnımda bir çaxnaşma baş verirdi. Daim təpikləyirdi. Bir yerdə qərar tuta bilmirdi. Narahat idi. Ayları irəlilədikcə isə qazlı idi. Qazlı uşaq idi, nəysə belə."
Daim olaraq ağlayırdı, aqressiv olurdu, bir yerdə qərar tutmurdu. Artıq irəliləyən illərdə uşağın ayağı yer açıb yeriyəndən sonra gəzməyə başladıqda bir yerdə qərar tuta bilmir. Oturur, durur, qaçır, otaqda o başa bu başa fırlanır. Və yaxud da ki, bu böyük insandırsa, yaşlı insanlarda da bir yerdə qərar tuta bilmir. Əgər bu məktəblidirsə, dərs prosesində otura bilmir. Əgər bu iş adamıdırsa, iş prosesində oturmaqda çətinlik çəkir. Otaqda o başa bu başa gedir. Danışarkən jestlərdən istifadə edir, əl-qol hərəkətləri edir və nəticədə bu ətrafındakı insanları yorur, bezdirir, tükədir. Bu uşaqlar hərəkət etməyə başladıqda, gəzməyə başladıqda anasının əlindən qaçır, yola qaçır, özünü maşının üzərinə atır, qeyri-adekvat hərəkətlər etməyə başlayır. Bağçada hər zaman tərbiyəçisi deyər, uşaq bağçada belə digər uşaqlara mane olar, saçını yolar, təhqir edər, dava-dalaş edər, uşaqları itələyər, yıxar, digər bu kimi fəaliyyətlər göstərmiş olar. Bu uşaqlarda ağrıya qarşı tolerantlıq olar. Yəni tolerantlıq sözünün mənası dözümlülük deməkdir. Bu uşaqlar yıxıldıqda, qolu qanadıqda və ya da ayağı sıyrıldıqda ağlamazlar. Adətən biz bu uşaqları həyətdə oynayarkən üstünün başının daim olaraq cızıq, sıyrıq, qanamış vəziyyətdə görmüş ola bilərik. İrəliləyən illərdə bu uşaqlarda yuxu problemləri yaranmış olur. Uşaq gün ərzində aşırı dərəcədə hərəkətlilik, aktivlik, enerji dolu bir günün keçirməyinə baxmayaraq gecə yatağına uzanmaq istəmir və yuxuya getməmək üçün valideynə müxtəlif bəhanələr söyləyir. Acmışam, biraz da yemək ver, susuzlamışam, su istəyirəm, gedim o birisi otaqdan oyuncağımı gətirim, onunla yatmaq istəyirəm, biraz daha iqra oynayım, daha sonra yataram deyə ifadələr işlədirlər. Lakin artıq yatağına uzandıqda yuxuya tez bir zamanda keçə bilirlər. Bəzən isə yuxuya keçdikdən sonra belə narahat və gərginlik içərisində oyanırlar. Müəyyən bir müddətdən sonra bəzi uşaqlarda gecə enurezi, yəni sidik qaçırma problemləri yaranmış olur. Bəzən isə bizə valideynlər çox gecikmiş mərhələlərdə müraciət etmiş olurlar. Çünki bu uşaqlara cəmiyyət arasında aktiv uşaqdır deyə adlar qoyulur. İpə sapa yatmır, əmisi də belə idi, atası da belə idi, dayısı da belə idi, elə onlara oxşuyubdu. Aktiv uşaqdır da, belə olsa daha yaxşı olar deyə fikirlər söyləyirlər və həkimə çox gecikmiş mərhələdə müraciət etmiş olurlar. Və artıq 4 yaşı yetişənə qədər bu uşaqlara diaqnoz qoymaq bir qədər çətinlik törədir. Çünki 4 yaşa qədər qız uşaqlarında qeyd etdiyim kimi ön planda diqqət defisiti, diqqət əskikliyi olduğu üçün, arxa planda hiperaktivlik olduğu üçün çətin kliniki tablo göstərmiş olur. Lakin oğlan uşaqlarında isə 4 yaşa qədər artıq hiperaktivlik, impulsivlik ön planda olur. Arxa planda isə diqqət əskikliyi və hiperaktivlik olmuş olur. İrəliləyən illərdə əsas problemlər uşaq məktəbə getdikdən sonra 6 yaşın üzərində başlayır. Uşaq məktəbə gedir, artıq bir yerdə qərar tuta bilmir. Uşaq parta arxasında otura bilmir. Partaların arası ilə gəzir, partanın üzərinə çıxır, oynayır, deyir, gülür, dərs prosesini pozur. Uşaq digər uşaqları da bu oyuna cəlb edir. Diqqətini özünə yönləndirmək istəyir. Birinin saçını dartır, digərini təhqir edir, xətkeşini yerə atır, qələmini atır, dərs prosesini pozur. Müəllim dərsi izah etdikdə belə fikri müəllimdə olmur. Diqqəti daim dağınıq olur. Gözü baxır, amma fikri başqa yerdə olur. Sual verdikdə cavab verə bilmir. Fikri müəllimənin xaric görünüşündə olur. Uşaq axşam baxdığı hər hansısa bir cizgi film və kino qəhrəmanına müəlliməni bənzətmiş olur. Müəllimənin saçını, müəllimənin qaşını, müəllimənin gözünü və yaxud da dodağını, eyni zamanda əl hərəkətlərini müşahidə edir. Onun hər hansısa bir obraza bənzətmiş olur. Müəllimə yenidən ona sual verdikdə cavab verə bilmir. Çünki fikri və diqqəti müəllimənin danışığında deyil, müəllimənin hərəkətlərində, geyimində, jestlərində olmuş olur. Bu uşaqlar haqqında nəinki müəllimələr, eyni zamanda valideynlər də öz aralarında narahatçılıqlar bildirmiş olurlar. Diqqət əskikliyi və hiperaktiv pozuntu əslində 12 yaşa qədər təyin olunan bir diaqnozdur. Əgər bizə müraciət etmiş pasientlər 12 yaşın üzərində müraciət edirlərsə, deməli burada müşahidə olunan klinik əlamətlərdə tək diqqət əksikliyi və hiperaktiv pozuntu deyildir. Eyni zamanda bu uşaqda yanaşı olaraq hər hansısa bir pozuntuların olması araşdırılmalıdır. Şəxsdə həyəcan təşviş pozuntusu və ya da depressiv epizod, eyni zamanda tik pozuntusu, Turetta sindromu, panik pozuntu,
panik atakın olması, həmçinin bir sıra somatik xəstəliklərin, eyni zamanda vitamin çatışmazlıqlarının olması, dəmir defisiti, D vitamini defisiti, tiroid pozuntularının olması müşahidə edilə bilər. Uşaq böyüdükcə diqqət əskikliyi artar, diqqət defisiti artar, əksinə hiperaktivlik və impulsivlik azalmış olar. Müşahidə olunan bu hiperaktivlik fonunda valideynlər bəzən uşaqlarını tərbiyə üsulu kimi cəzalandırmağa, küncə qoymağa, onları təhqir etməyə, sıxışdırmağa, eyni zamanda qadağalar qoymağa çalışırlar. Qeyd edərdim ki, diqqət əskikliyi və hiperaktiv pozuntuda müşahidə olunan bu hiperaktivlik bir pozuntudur. Bu bir belə deyək tərbiyələndirici üsul, müalicə üsulu deyildir. Əksinə, valideynlər bu şəkildə uşaqları ilə davrandıqda, uşaqlarda müəyyən müddətdən sonra özgüvənsizlik yaranır. Nəticə etibarilə artıq yeniyetməlik çağına çatdıqda, 12-li, 13-lü yaşlarda depressiv bir epizod formalaşır. Əhval-ruhiyyələri düşür, ətraf mühitdən təcrid olunurlar, dostları və yoldaşları olmur, özlərinə qapanmış olurlar və özlərini gələcəkdə təsdiqləmək məqsədi ilə kiçik yaşlardan artıq 12-13 yaşlarından etibarən siqaret çəkərlər, narkotik maddələrə, alkoqola meyil göstərmiş olarlar. Eyni zamanda bu uşaqlarda gələcəkdə proses irəlilədikcə diqqət əskikliyi və hiperaktiv pozuntu ağırlaşdıqca, xronikləşdikcə və müalicə almadıqda davranış pozuntusuna və şəxsiyyət pozuntusuna qədər yol açar. Hətta irəliləyən illərdə bu yeniyetmələr kiçik cinayətə belə təşəbbüs etmiş olarlar. Şəxs böyüyür, artıq evlənmək yaşı çatdıqda bunlar üçün bu hal bir faciəyə çevrilir. Şəxs özünü bayırda subay, evdə isə evli kimi hesab etsə belə, öz ailəsinə adaptasiya oluna bilmir. Nəticədə ailədaxili münaqişələrə səbəb olur və bəzən isə müəyyən bir qrup insanlarda ailələrin dağılması ilə nəticələnir ki, bunun da altda yatan səbəbi kimi diqqət əskikliyi və hiperaktiv pozuntunu qeyd etmək olar. İrəliləyən illərdə diqqət əskikliyi və hiperaktiv pozuntu həmçinin şəxslərdə, kişilərdə cinsəl zəifliyə, erkən boşalma, tez boşalma problemlərinə gətirib çıxara bilər. Diqqət əskikliyi və hiperaktiv pozuntunun kliniki gedişatında müşahidə olunan 3-cü klinik əlamət kimi impulsivliyi qeyd edərdim. İmpulsivlik zamanı şəxsdə hansı klinik əlamətlər müşahidə edilir? Bu zaman şəxs düşünmədən qərar verir, qarşısındakını dinləmir, qarşısındakının sözünü tez-tez kəsir, söhbət əlaqəsinə dəxlisiz qoşulur, sanki söhbət əlaqəsinə perpendikulyar qoşulmuş olur. Yəni aidiyyəti olmadan mövzuya daxil olur, mövzunu dəyişdirməyə çalışır. Nəticədə bu insanlar arasında xoş qarşılanmır, bu insanlarda, digər şəxslərdə aqressiyalar yaratmış olur, münaqişələrə səbəb olmuş olur. Artıq belə insanlardan iş həyatında da digər yoldaşları bezir, onlar üçün yorucu, bezdirici bir insan xarakteri formalaşdırmış olur. Diqqət əskikliyi və hiperaktiv pozuntunun kliniki gedişatında müşahidə olunan, sadaladığım bu 3 klinik əlamət, birincisi olan diqqət əksikliyi və yaxud da ki diqqət defisiti, ikincisi hiperaktiv pozuntu, üçüncüsü impulsivlik kimi klinik əlamətlərin 6 ayın üzərində davam etməsi və bu davam edən klinik əlamətlərin uşağın və yaxud da ki böyük olan şəxsin həyat keyfiyyətini aşağı salırsa, funksionallığını azaldırsa, əmək qabiliyyətini, iş qabiliyyətini aşağı salırsa, akademik bacarıqlarına mənfi təsir göstərirsə, anlama, qavrama, yadda saxlama problemləri yaradırsa, eyni zamanda ətraf mühitə konsentrasiya olunma, adaptasiya olunmada gücsüzlük yaranırsa, həmçinin bir məsuliyyətsiz, hövsələsiz, səbirsiz, ləng insan təəssüratı yaradırsa və bu dediyim bütün klinik əlamətlər 6 ayın üzərində davam edirsə, artıq bu halda şəxsə diqqət əksikliyi və hiperaktiv pozuntu diaqnozu qoya bilərik. Diqqət əskikliyi və hiperaktiv pozuntunun müalicəsi necə aparılır? Burada əsas müalicə prinsipi olaraq 2 müalicə üsulundan istifadə olunur. Birinci psixoterapiya, ikincisi farmakoterapiya, yəni dərman müalicəsi. Adətən bizə müraciət etmiş pasiyentlər gecikmiş mərhələlərdə müraciət etdikləri üçün və bunlarda müşahidə olunan diqqət əskikliyi ilə yanaşı olaraq bəzən panik atak, panik pozuntu, həyəcan təşviş pozuntusu, yəni anksiyete, fobiyalar, tik pozuntusu, Tourette sindromu, depressiv epizod yanaşı olaraq görüldüyü üçün bəzən burada tək diqqət əksikliyi və hiperaktiv pozuntunu deyil, yanaşı olaraq sadaladığım digər xəstəliklərində müalicəsinə başlamış oluruq. Yəni diqqət əskikliyi və hiperaktiv pozuntuda ən effektiv müalicə üsulu farmakoterapiyadır. Yəni dərman müalicəsidir. Burada 2 qrup dərman preparatlarından istifadə edirik. Birinci qrup stimulantlar, ikinci qrup isə
stimulant olmayanlar. Yəni birinci qrupda istifadə olunan stimulantlar aktivləşdiricidirlər. Bunlar yuxu pozuntusu, yəni yuxusuzluq yarada bilərlər. İkinci qrupda isə istifadə olunan stimulant olmayanlar isə yuxululuq yarada bilərlər. Biz diqqət əksikliyi və hiperaktiv pozuntuda istifadə etdiyimiz qrupun stimulant və yaxud da ki, stimulant olmayan seçilməsində əsas məsələ xəstəliyin kliniki gedişatı zamanı hansı klinik əlamətin, diqqət defisitinin və yaxud da ki, hiperaktiv pozuntunun, impulsivliyin ön planda olmasını nəzərə almış oluruq. Diqqət əskikliyi və hiperaktiv pozuntuda digər psixiatrik pozuntularda olduğu kimi müalicədə burada da qızıl standart vardır. Birincisi, düzgün təyin edilmiş diaqnoz, düzgün seçilmiş dərman preparatı, dərman preparatını kiçik dozadan başlayaraq yetərli dozaya qədər müalicəyə yetərli miqdarda təyin etmək və yetərli zaman ərzində müalicəni tətbiq etməkdən ibarətdir. Müalicə müddətində dərman preparatlarına yeni başlayarkən adətən valideynlər uşaqlarda müəyyən qədər yuxululuq, halsızlığın olması müşahidə oluna bilər. Qeyd edərdim ki, bu klinik əlamətlər uşaqlarda dərmanla bədənin adaptasiya dövrüdür, yəni uyğunlaşma dövrüdür. Təqribən 3-4 gündən 1 həftəyə qədər aralıqda müşahidə olunar. Daha sonra isə bu klinik əlamətlər, yəni dərmanın yan təsirləri keçər və artıq müalicədə effektiv təsirini göstərmiş olar. Sizin psixiatr həkiminiz Doktor Aytən Namazova.